Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda çörəyin qiymətinə təsir edən əsas amil təbii ki, buğdadır. Bunu NES24 AZA açıqlamasında iqtisadçı ekspert Natiq Cəfərli deyib. Ekspert təsir edən amil olaraq buğdadan hazırlanan un və onun qiymətinin də olduğunu bildirib. Hələlik buğda qiymətlərində ciddi bir bahalaşma yoxdur. Əksinə, dünya bazarında müəyyən ucuzlaşma da var, ancaq Azərbaycanın daxilində qiymətə təsir edən spesifik məsələlər də var, bu əsasən dizel yanacağının qiymətidir. Azərbaycanda son bir ayda dizel yanacağının qiyməti 20 yüksəlib, dizel yanacağının qiymətinin artması payızlıq buğdanın maya dəyərini yüksəldə bilər. Əgər payızlıq buğdanın maya dəyəri bahalaşarsa, çörəyin qiyməti də bahalaşa bilər. Bu prosesin yaxın zamanlarda deyil də, payız aylarında qışa yaxın baş vermə ehtimalı yüksəkdir.